Herkese salam. 17 may 2026 magistratura 2-ci cəhd ingilis dili qrammatika suallarının izahını verəcəm. Əgər mətnlərində izahını istəyirsinizsə, kommentlərdə yazarsınız. 16-cı sual düzgün söz önünü seçirik. He became interested in physics at the age of 15. O 15 yaşında fizika ilə maraqlanırdı. At the age of yaşında, to be interested in birləşməsi də nə ilə isə maraqlanmaq. Doğru cavab A variantı. 17-ci sual. Choose a correct variant. Düzgün variant seçirik. Burada müxtəsər fikir bildirməkdir cümləyə. Nick doesn't eat meat. Nick deyir, ət yemir. Cümləmiz inkarda olduğu üçün inkar cavablar bizə lazımdır. Nor do I doğru variant. I don't either doğru variant. Either olan cavablarda mütləq şəkildə başqa bir inkarlıq bildirən bir hissəcik olmalıdır. Ona görə düzdür. 3-də isə neither do I. Bu da doğrudur. Neither olanda başqa bir inkarlıq lazım deyil. 4-də either var, amma inkarlıq bildirən bir başqa məsələ olmadığı üçün səhvdir. 5-də isə to, also, so təsdiq cümlələrə fikir bildirəndə istifadə olunur. 1, 2, 3 doğru cavab D variantı. 18-də make up a story. Biz burada hekayə quracağıq. Gəlin baxaq. Bütün cavablarımız 4 ilə başladığı üçün baxırıq 4-ə. Once a little boy entered the shop and said to the shop assistant. Bir dəfə balaca bir oğlan mağazaya daxil oldu və satıcıya dedi. How much shall I have to pay for 10 pounds of sugar, 2 pounds of coffee and 3 pounds of butter? Deyir ki, mən 10 funt şəkər tozu, 2 funt kofe və 3 funt yağ almaq üçün nə qədər ödəməliyəm? 6. Sonra gələcək 1. The shop assistant took a piece of paper and a pencil, wrote something down and said. Deyir ki, satıcı bir parça kağız və karandaş götürdü, nəsə bir şey yazdı və dedi. 4, 6, 1. Sonra gəlir 8. $4.60. Deyir ki, 4 dollar və 60 cent. Then the boy said, how much change will you give me if I give you $5? Əgər mən sənə 5 dollar versəm, sən mənə nə qədər qaytaracaqsan? I shall give you 40 cent, answers the shop assistant. Mən sənə 40 cent qaytaracağam. Cavab verdi satıcı. Sonra gələcək bizdə 5. Thank you, I don't want to buy something. Mən başqa bir şey almaq istəmirəm, təşəkkür edirəm. Sonra gələcək 2. It's my homework for tomorrow and I cannot do it myself, said the boy joyfully. Bu mənim sabahki ev tapşırığımdır və mən bunu özüm edə bilmirəm. Oğlan sevinclə dedi. Doğru cavabımız B variantı. 19-cu sual. 19-cu sualda deməli, zərflərin mənasına və yerinə görə biz doğru versiya, doğru cümlələri seçəcəyik. I could hardly read your handwriting. Hardly sözü burada güclə, çətinliklə, əsas fiildən əvvəl işlənməlidir, bəli işləyib. Bu mənalarda işlənir. Ona görə də birinci cavabımız doğrudur. Birinci cümləmiz doğrudur. Deyir ki, mən sənin yazını çətinliklə də olsa oxuya bildim. She got up lately yox. Late olacaq.